İnək südündən insulin istehsal olunub. Braziliya alimləri dünyada ilk dəfə inək südündən insulin əldə edib. Tədqiqatçılar bir inəyin genetik modifikasiyası ilə südündən insulin istehsal edib. Bu yenilik diabet müalicəsinin daha əlçatan olmasına gətirib çıxaracaq və insulin çalışmazlığı problemini müalicə ilə bağlı maliyyə yükünü də azaltmağa kömək edəcək. Illinois Universiteti və São Paulo Universitetindən olan tədqiqatçılar insan üçün olan insulinin inəklər süd vəzi toxumasında aktiv olacağını və onun yalnız süddən əldə edə biləcəyini bildirib. Araşdırmada insan DNT-si və inək embrionlarından istifadə edilib. Tədqiqatda qeyd edilib ki, süd toxumasının DNT konstruksiyasından istifadə edilməsi o deməkdir ki, insulin inək qanında və ya digər toxumalarda dövr etmir. Geni dəyişdirilmiş inəyin südündə həm proinsulin, həm də insulin var. Elm adamları inəyin yalnız proinsulin istehsal edəcəyini və sonra proinsulini insulinə çevirəcəklərini gözləyirdi, amma süd vəziləri sərbəst şəkildə proinsulini aktiv insulinə çevirdi.